şəxsiyyətcə oxşayar, özünə hörmət elətdirər Vüsal kimi. Vüsal 2015-ci ildə hərbi dəniz qüvvələrinin sualtı müdafiə, yəni dalğış kəşfiyyatçı vəzifəsinə təyin olunmuşdur. 2016-cı ildə aprel döyüşlərində iştirak etmişdi. Orada hətta birilərinin də şəhid yoldaşları, dəniz pişiklərindən birilərinin də yoldaşlarını şəhid verdilər. Allah bütün şəhidlərə rəhmət eləsin. 27 sentyabrda gözləmirdik. Yəni, müharibənin olacağını gözləyirdik, amma nə vaxt olacaq gözləmirdik. 27 sentyabrda Füsal da zəng gəldi, durdu, hazırlaşdı, getdi. 11 oktyabrda son danışığımız oldu. Harbisa axşam saat 10-11 arası olardı, son danışığımız oldu. Yəni, deydik, güldük, çox gözəl danışdıq. Nə onun gəlməyini gözləyirdim. Hətta demişdim özünə də. Bu qurbanlar deyən də var idi. Mən demişdim, inşallah Füsal gəl evimizdə sənin üçün böyük. Yəni, hamı səni gözləyir. Gözəl bir stol açacağım sənin gəlişinə görə. Niyyət eləmişdim Füsal gələndə. Onun qarşısına ayaqlarım qaça-qaça gedəcəkdi. Qismət olmadı. Amma yenə də şükür edirəm Füsalın şəhidliyinə. Füsalın şəhidliyinə doğru. Bir gün biz öləcəyik. Yəni, bizim adımız deyilməyəcək. Amma şəhidlərin adı dillərdədir, dillər əzbəridir. Oktyabrın 11-i son danışığımız oldu. Dedik, güldük. Hətta oktyabrın 11-i həmin gün çox narahat idim. Bir neçə gün zəng vurmurdu. Zəng vuranda səsini eşitdim. Mən ağladım, Füsal işte. Füsal məndən narahat oldu, sağollaşdı, yenə zəng vurdu. Həmin gün çox zəng vurdu. Son danışığımızda axşam saat 11 olardı, 10-11 olardı. Danışdıq, sağollaşdıq. Həmin günü nəsə elə bir ürəyimə damdı, yata bilmədim. Səhərsi gündə bilmirəm, qəlbimdə qeyri-adi bir his var idi. Qəlbim çırpındı, ürəyim çırpındı. O elə bir söz var idi, nə yerə sığa bildim, nə göyə sığa bildim, heyl oldum. Ürəyim çox pis döyünürdü. Əllərim əsirdi. Gəlinizə dedim ki, nəsə məndə qeyri-adi bir həyəcan var. Mən onu xeyrə dedim, yoturam. Ya inşallah Füsaldan, ya səsini işlərəm, ya da qəfildən sürpriz edib gəlsin. Heç demə, həmin anı qaynatam gələ Füsalın şəhidliyim deyə bilər, mən bilməmişəm. 12-si, 11-dən 12-sinə keçən günə də gecə yarısı, 12-si gecə yarı şəhid oldu, səhərə yaxın şəhid oldu. Qaynatam gələ haradasa gün ortaya yaxın dedilər, mən də 7-8 olardı. Xəbərim oldu, qaynatam gələ çatanda mənə demədilər, mən ora xəbərsiz getdim. Getdim Füsalın, mən gedənə qədər Füsalı dəfn eləmişdilər. Füsalın son dəfə tabutunda qucaqlaya bilmədim. Nə deyim, Allah bütün şəhid ailələrinə səbir versin, analara, bacılara, valideynlərinə, həyat yoldaşlarına səbir versin. Həyat yoldaşlarına çoxlu səbir versin ki, övladlarına görə yaşaya bilsinlər, övladların böyüdə bilsinlər, boya başa çatdıra bilsinlər. Çünki yoldaşlarımıza bizdən xatirə var, bizdən əmanət var. Biz onlara baxa bilək ki, bir gün dünyadan keçəndə onlara, yəni onlara cavab verə biləcəyik də. Biz özümüzü öldürsək əlimizə nə keçəcək? Mən özümü öldürmək istəyirdim. Sonra dedim, mən özümü öldürsəm Füsala qovuşa bilməyəcəm. Məncə, yəni, mən
Mənim yaşamağıma iki səbəb var. Bir övladım, bir də hər gün dua edirəm. Ya Rəbbim, mən bir gün öləndə məni vüsala qovuşdur. Çünki cənnətim odur. Vətən sağ olsun. Əlbəttə, vətən sağ olsun. Məkanları cənnət olsun, qızım. Amin. Vüsal Cəbrail istiqamətində şəhid oldu. Füzul Rayın babı kəndində də dəfn olunub. Qaynatam gildə Füzul'də qalır. Elə orada da dəfn elədilər.